olsun, xeyir olsun. Anespres TV-nin növbəti verilişi efirdədir. Stüdyoda mən Əziz Əlibəyli, qonağımızsa millət vəkili Adil Əliyevdir. Adil bəy, xoş gəlmisiniz. Sizi stüdyomuzda görmək çox məmnun olduq. Və gəlin sualları ilə bu cür başlayaq ki, artıq millət vəkili kimi yəqin ki, yeni faiz sessiyasında, Milli Məclisin yeni sessiyasında başlayırsınız. Adil bəy, siz həm də Milli Məclisdə Müdafiə və Təhlükəsizlik Komitəsinin üzvü olduğunuz üçün bu sessiyada hansı bu məsələlərlə bağlı hansı qanunların qəbul olunması gözlənilir? İlk növbətə dəvətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Ümumiyyətlə, Milli Məclis hələ fəaliyyətə başlamayıb. İnşallah oktyabr ayının birindən başlayacaq fəaliyyətə. Ancaq ayrı-ayrılıqda komitələr artıq öz işinə hazırlıqlar gedir. Başlayıb müəyyən Milli Məclisin plenar iclasında hazır olan sənədləri hazırlayırlar və geniş iclas üçün təqdim edəcəklər. Ona görə də hələlik tezdir, hələlik hərə öz komitəsində öz işinə məşğul olur. Aydındır. Bir də müdafiə ilə bağlı söz açmışkən, Adil bəy, siz bilirsiniz ki, Ermənistan və Azərbaycanın təmas xəttində artıq neçən dəfədir ki, mülki əhaliyə qarşı ermənilər sui-qəsd təşkil edirlər. Yəni, bundan əvvəl bilirsiniz ki, o faktları da var. 7 yaşlı uşaq Farizin öldürülməsi, bu yaxınların Əlibəyli kənd sakininin güllələnməsi kimi proseslər. Yəni, bu siz bu sahədə hansı addımların atılmasını gözləyirsiniz və hansı məsələləri qaldıracaqsınız bundan bağlı? Ümumiyyətlə, Azərbaycanın təhlükəsizliyi ilə bağlı çox şey danışmaq olar. Ancaq qısa və konkret demək istəyirəm ki, Ermənistan Azərbaycanda gedən iqtisadi inkişafı görür və qıcıqlanır. Ermənistan ümumiyyətlə Azərbaycandakı bu inkişafı təbii ki, qısqanclıqla yanaşmağı ilə bərabər hər hansı bir təxribatın törədilməsi ilə bunlar dövlət siyasəti kimi qarşılarında məqsəd qoyurlar. Ermənistan tək Azərbaycan ərazisindəki azyaşlı uşağın və yaxud Azərbaycan vətəndaşının güllələnməsi ilə bağlı yox. Ümumiyyətlə, bu yaxınlarda Türkiyə vətəndaşının, Türkiyədəki bir çobanın güllələnməsi də fakt kimi yadınıza salın. Bu tədricən ardıcıllıqla Ermənistan hər dəfə Azərbaycanda bir tədbirin keçirilməsi ilə bağlı, Azərbaycanda bir inkişafla bağlı xəbər aldıqca, duyduqca belə bir təxribatlara əl atırlar və təbii ki, bu Azərbaycan Respublikasının vətəndaşlarını, ümumiyyətlə Azərbaycan tərəfini təxribat kimi heç bir də narahat etmir. Ancaq təbii ki, Azərbaycan tərəfi də öz adekvat addımlarını atmaqla məşğuldur. Azərbaycan tərəfi bu kimi addımlara qarşı beynəlxalq təşkilatların nəzərinə çatdırır, beynəlxalq təşkilatların bölgəyə səfərini təşkil edir və müəyyən Xarici İşlər Nazirliyi tərəfindən tədbirlər planı qurulub və həyata keçirilir. Azərbaycan, qısa bir nüans var ki, bu Əlibəylidə baş verən hadisə ATƏT-in fakt araşdırıcı missiyası vardı orada, barışdırıcı missiya deyək, müxtəlif monitorinqlər həyata keçirir, misyanın gözü qarşısında baş verdi. Amma sanki Azərbaycanla qarşı olan bu hadisələr bir balaca onlar üçün belki də maraqlı deyil. Bununla bağlı necə də fikriniz? Ümumiyyətlə, üstündən ləvə ki keçirirlər də bu məsələni. Ümumiyyətlə, tək bu sahədə yox, bütün sahələr üzrə. Yəni, bu hadisələr Ermənistan dövlətinin başına gətirilsəydi, Ermənistan vətəndaşlarının başına gətirilsəydi, təbii ki, onlar tez, adekvat, yəni reaksiya verərdilər və tez də bunu şişirdərdilər. Dünya mətbuatında, dünya ictimaiyyəti nəzərinə çatırardılar. Yəni bu Azərbaycan olduğu üçün, yəni bilirsiniz ki, Azərbaycanın bu günləri inkişafını qısqanclıqla yanaşan tək Ermənistan deyil və digər böyük dövlətlər də qısqanclıqla yanaşır. Ona görə bizim yəni bu təxribatın tək ermənilər tərəfindən yox və Azərbaycan istəməyən başqa digər dövlətlər tərəfindən də təxribatın həyata keçirilməsini biz bilirik və bunun üçün də müəyyən böyük işlər, tədbirlər planı həyata keçirilir. Yəni, dövlətimiz aidiyyatı təşkilatlar bunun üstündə çalışırlar. Bildiyiniz kimi, 9 oktyabrda seçkilərdə Azərbaycan üçün çox mühüm bir hadisədir. Bununla bağlı düşmən ölkənin nasıl təxribatı gözlənilmi və yaxud bizimkilər hansı addım atmağı planlaşdırır? Hər halda, yəni, bizim üçün çox bir əhəmiyyətli gün olacaq o gün. Xüsusi qeyd edeyim ki, yəni Azərbaycanda tək seçkilərlə bağlı yox, hər hansı bir böyük tədbirin, böyük bir planların, layihələrin həyata keçirilməsi zamanı ardıcıllıqla Ermənistan vətəndaşları, dövləti, dövlət olaraq onların qarşısındakı o qoyduqları siyasət, yəni Azərbaycanı hər hansı bir təxribata sürükləməkdir. Yəni, Azərbaycanın istənilən yolla, hansı yolla olursa olsun, onlar da dünya ictimaiyyətinə çatdırsınlar ki, və görürsünüz, biz sülh istəyirik, ancaq Azərbaycan tərəfi istəmir. Ancaq Azərbaycan tərəfi bunun qarşısını ala bilir və bizim aidiyyatı təşkilatlarımız, nazirliklərimiz, yenə deyirəm, çox böyük məharətlə beynəlxalq diplomatiyanın
dan tutmuş daxili siyasətimizə qədər bu çox tənzimlənir və dövlət səviyyəsində bu işlər həyata keçirilir. Təşəkkürlər. Azim bir də bu, sizin keçən ay Türkiyədə çox geniş şəkildə keçirilən görüşləriniz oldu. Səfərlərinizdən sonra Hollandiyaya səfər elədiniz. Bu görüşlər nə ilə bağlı idi və hansı tədbirlər həyata keçirirdiniz? Bilirsiniz, biz tədricən bu görüşlərimizi, bu planlarımızı, bu layihələrimizi tək mən yox, ümumiyyətlə Milli Məclis tərəfindən, Milli Məclisi təmsil edən millət vəkilləri tərəfindən çoxlu bu cür bu sinifə aid olan tədbirlər həyata keçirilir. Yəni sadəcə bu dəfəki tədbirimizin işıqlanması nəyə görə belə böyük işıqlandı və vətəndaşlarımızı maraqlandırdı. Ümumiyyətlə bu işlər, yəni bizim vəzifə borcumuzdur. Biz bu işləri ümumiyyətlə tez-tez görürük və heç vaxt da bunu mətbuata çıxarmırıq. Ancaq hərdən elə hallar olur ki, yəni mətbuat bundan xəbər tutur və mətbuat bu hadisələri işıqlandırır. Bu tədbirlər, yəni Milli Məclisin, mən bilirsiniz ki, Türkiyə, Azərbaycan-Türkiyə parlamentarası dostluq qrupunun üzvüyəm, Azərbaycan-Rusiya parlamentarası dostluq qrupunun üzvüyəm, Azərbaycan-Ukrayna və Almanya parlamentarası dostluq qrupunun üzvüyəm və Azərbaycan-Niderland parlamentarası dostluq qrupunun rəhbəriyəm. Yəni bu ölkələrdəki tədbirlərdə o ölkələrin dostluq qrupuna aid olan millət vəkilləri iştirak edirlər və həmin ölkələr tərəfindən o dostluq qrupuna aid olan millət vəkilləri dəvət olunurlar. Yəni bu axırıncı dəvətimiz Türkiyənin Kastamonu şəhərindəki 17-ci Türk dünyasının günləri keçiriləndə ora məni yəni həm dostluq qrupunun üzvü kimi, həm də Azərbaycan bilirsiniz ki, yeni yaranmış Türkpa, Türk dilli dövlətin parlament assambleyasının üzvü kimi də ora dəvət aldım və o tədbirdə iştirak etdim. Azərbaycandan yəni yeganə məni dəvət etmişdilər millət vəkili kimi. Və yay olduğu üçün, nə olub ki, başqa millət vəkilləri istirahətdə olduğu üçün, yəni mənim qismətimə düşdü və mən orada iştirak etdim, Azərbaycanımızı təmsil etdim, Azərbaycanla bağlı olan problemləri işıqlandırdım, Azərbaycan Xocalı problemini, Qarabağ problemini, Azərbaycanla Türkiyə arasında olan iş birlikləri barəsində fikirlərimi söylədim, Azərbaycanın ümumiyyətlə Türk dünyasında olan tövsiyəsini orada dilə gətirdim və ümumiyyətlə Azərbaycanın ətraf regionda yaşayan ölkələrin ümumiyyətlə Türkiyə olan münasibətini hələ əsrin müqaviləsi imzalanandan bugünkü günə qədər olan münasibətləri orada biz xüsusi vurğuladıq və Azərbaycanda gedən iqtisadi inkişaf və Azərbaycanın bugünkü daxili və xarici siyasətinin aparılması barəsində geniş ətraflı fikirlər söylədim. Bəs İndirlandda görüşlər hansı səhvqədə idi? Mən Niderlanda getməmişdim. Mən getmişdim Cənubi Afrikaya. Bəli, yəni Niderlanda tez-tez gedirəm, ona görə də Niderland yadımda qalıbdı. Bəli. Cənubi Afrikada bilirsiniz ki, Azərbaycanın səfiri Elxan Poluxov orada Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyinə həsr olunmuş peşəkar kickboks turnirinin təşkil olunmasında birbaşa təşəbbüskarlıq göstərmiş və onun fikirləri ilə biz orada bu tədbirin keçirilməsində iştirak etdik və bilirsiniz ki, biz bundan öncə Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyinə həsr olunmuş peşəkar turniri Avropada, Viyanada, yəni Avstriyanın paytaxtında 10 mayda təşkil etmişdik və orada da çox gözəl bizim tədbirimiz baş tutmuşdu və ondan sonra da həmin tədbir yəni Carda, Yuarda, yəni Cənubi Afrikada, Johannesburgda təşkil olundu və çox məharətlə Azərbaycan kickboksçuları iştirak etdi və Azərbaycanı təmsil edədilər. 8-2 hesabı ilə Yuar komandasına qalib gəldik və də bəli, doğrudan da orada yaşayan o Cənubi Afrikanın sayılıb seçilən, yəni hətta orada təmsil olunan səfirlərdən tutmuş millət vəkilləri və dövlət adamları o tədbirdə iştirak edirdilər. Tədbir çox yüksək səviyyədə təşkil olunmuşdu. Çox xoşlarına gəldi və təbii ki, onlar da həmin yarışdan, yəni Azərbaycanda keçirilməsin, Azərbaycana gəlmək istədiklərini dilə gətirdilər, istədilər, arzu elədilər, xahiş etdilər və təbii ki, bizim indi bu da vaxtımızla bağlı olacaq. Ancaq Cənubi Afrikada Azərbaycanın dostları bir ictimai qurumda fəaliyyət göstərir. Ümumiyyətlə Azərbaycan barəsində yəni az məlumatı olan bir ölkə olduğu üçün və Afrikada, ümumiyyətlə Afrika dövlətləri arasında ən inkişaf etmiş
dövlət kimi Cənubi Afrika bu günləri yəni öz inkişafı ilə, öz yəni iqtisadi durumu ilə həmin dövlət arasında lider dövlət olduğu üçün çox maraqlı dövlətdir və Azərbaycan tərəfi və biz dövlətlə müəyyən əməkdaşlıq etmək fikrimiz var. Müəyyən dostluq qruplarımızın inkişaf etdirilməsi, diplomatiyamızın inkişaf etdirilməsi və orada böyük işlərin görülməsi üçün biz də yəni bu tədbiri keçirdik və hesab edirəm ki, orada Heydər Əliyev anıldı, orada ul öndərimiz tanındı və böyük hörmət ehtiramla yad edildi və biz də çox şad olduq ki, orada həmin tədbirdə qələbə qazandıq. Söhbət idmandan düşmüşsən, bildiyiniz kimi, siz Kinoz Federasiyasının prezidentisiniz və daha bir məlumat da deyim ki, son günlər informasiya portallarında belə bir xəbər yayılır ki, Adil Əliyev Azərbaycana məşhurlar dəvət edəcək. Çünki böyük bir tədbir planlaşdırırsınız. Ayrıca olaraq bu haqda danışmağını istəyirdim. Bildiyiniz kimi yenə də Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş 90 illik yubileyinə həsr olunmuş yəni bu peşəkar turniri biz dünyanı qəbul edirik. Yəni dünyanın 13 ölkəsindən bu yarışda idmançılar təmsil olunacaq. Amerikadan, Braziliyadan, Avropa dövlətlərindən, Rusiyadan bir çox ölkələrindən idmançılar dəvət olunubdur. Və dünyada tanınmış idmançılar bu tədbirdə iştirak edəcək, yəni kickbox sahəsi üzrə tanınmış idmançılar iştirak edəcəklər və başqa sahələr üzrə Azərbaycanın inkişafını görmək istəyən, Azərbaycanın iqtisadi durumuyla yaxından maraqlanan bəzi olimpiya çempionlarının Rusiya və Türkiyədə tanınan idmançıların da və müəyyən başqa sənət adamlarında hələlik biz adlarını tam açıqlamırıq, yəni o yarışa bir həftə, təbii ki 10 gün qalıbdır. Ancaq az qalmış qalan bir zamanda biz təbii ki o adları yəni tam təsdiqlənəndən sonra biz açıqlayacağıq ki kimlər bizim tədbirimizdə iştirak edir. Bu tədbiri təşkilatçıları bilirsiniz ki yəni Azərbaycan Kickbox Federasiyası olmaqla Azərbaycan Yeni Azərbaycan Partiyası, İdman və Gənclər Nazirliyi bir də Milli Olimpiya Komitəsi təşkil edib. Və bu yarış çox maraqlı olacaq. Yəni çox doğrudan da, yəni Azərbaycanda bəlkə belə bir tədbir, yəni idman sahəsində peşəkar kickbox üzrə biz əvvəllər tədbirlər təşkil eləmişik, ancaq bu çox möhtəbər bir tədbir olacaq inşallah. Belə. Adil müəllim, fəaliyyətinizdə uğurlar arzulayırıq. Xatırladım ki, bugün proqramımızın qonağı Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, Kinoz Federasiyasının prezidenti Adil Əliyevdir. Sizə isə mən Əziz Əlibəylidir. Növbəti verilişlərdə görüşərik. Sağ olun.